Ofelia, bir dakika gözle. Ben indi başa düştüm ki, her şeye sahip olan insan hele hoşbakt olmak demek değil. Hoşbakt o insandı ki, sahip olduklarını en yakışlar kimi kabul edip değerlendirmeye bacarsın. Rəşid, sen bunu demek için beni yolun ortasında saxladın indi. İstedim ki, söhbətimizə heç kim mani olmasın. Bizim seninle bundan sonra hiçbir şəxsi söhbətimiz olmayacak. Başa düşmürsən bunu, başa düş bir kere bunu. Düşürəm, Ofelia, düşürəm. Neye başa düşürsən sən? Yani başa düşürəm da, ama danışmaq da istəyirəm. Ne oldu ya buna? Bilseydim öz maşınımı götürerdim. Verdiler bunu bana. Kimi axtarsan, hara baxırsan? Gic yerinə qoymuşsan məni, nə oldu sənə, hə? Ofelia, mən sənə vacib söz deməliyəm. Hadi, de. Ofelia, mən... Mən... Necəsən ay Rəşid? Ayağım öldü. Nə, nə, nə? Rəşid necəsən? Vallah mən işləyəm, özü gəldi atdım maşınla. Rəşid necəsən? Ayağım öldürür. Ay. Ayağını öldürür. Dur, qonşu, dur. Gəl, gəl, gəl. Ay. Rəşid 100% evə, Rəşid. Gedi evə, biraz özümə gələcəm. Ha, başa düşmədim. Ama demeyin ki, beni gözləyirsiniz. Bunları bilmirəm. Ama ben seni gözləyirdim. Bir şey fikirləşmək lazımdır, Elman. Ne olub ki? Heç nə. Sevinç bizə deməmiş, evi dərmanlayıb, qalmışıq çöldə. Kiçik həşəratlardan qorxur yəqin ki. Ha, indi onun qorxusuna görə hamımız küçədə soyuqda qalmışıq. Nəyə görə küçədə qalmalıyır ki? Hazırlaşın, gedək bal evinə. Yox, ay Elman. Bu vaxtı bağ evində nə işimiz var? Lazım deyil, getməyək. Mən başa düşmürəm. Sən niyə bağ evinə getmək istəmirsən ki? Elman, mən də bu fəsilə görə bağ evini dərman atdırmışam. Ona görə getmək məsləhət deyil. Ay, mən başa düşmürəm. Beynəlxalq dərmanlama günüdür. Deyirəm, əgər bağ evinə getmək alınmırsa, onda hamımız bir yerdə oteldə gedək qalaq da, hə? Fərqli bir gün olar. Sevinç,
Evi dermanlama söhbət səndən çıxıb. Nə məsələdir? Hə, əslində mən öz otağımızın hamamını dərmanlatmışdım. İstəsən getməyə də bilərik. Nə hoqqa çıxardırsınız, siz? Bilməm, istəyirsiniz gedin, istəyirsiniz getməyin. Sən ardın gərsən. Mağazaya getmişdim. Necə gəldi? Bilməli olduğum hər şeyi bilirəm. Pərviz sənə kim nə deyib? Sənin yaxşılığını istəyən bir adam. Həyəcanlanma. Mən səni keçmişdə elədiyin səhvlərə görə ittiham eləmirəm. Söhbət mənim hansı səhvimdən gedir, Pərviz? Bunu ən yaxşı sən bilirsən. Yox, Nailə, ağlama. Ağlamaq lazım deyil. Mən bilirəm ki, sən keçmişdə elədiyin səhvlərə görə çox ağlamsan. Həm də çox. Bilmədən edilən səhvlər yanlışlıq təcrübədir. Amma qəsdən edilən səhvlər isə cinayətdir. Əminəm ki, sən cinayət eləməmsən. Əgər bir problemin varsa, bunu əvvəldən mənə denəm. Problemin olmağı normaldır, problemsiz insan yoxdur. Sənin də gözündə böyütdüyün o məsələ, hər nə olursa olsun, mütləq həlli var. Əgər problemlərə həll olunmaz kimi yox, imtihan kimi baxsan, səbirlə yanaşsan, bütün bu problemlərin sənə nələri öyrətdiklərini öyrənəcəksən. Səbir eləmək, boş dayanmaq, gözləmək deyil. Odur ki, problemlərlə boğuşmaq lazımdır. Əgər sən bütün bu problemlərdən qaçsan, tükənsən, itirən sən olacaqsan. Düzdür, Pərviz. Mən dəyişmişim artıq, mən əvvəlki Nailə deyiləm. Bunu seanslarda danışdıqlarından görürdüm, bilirdim. Biz yenə səhv eləyəcəyik, amma bir-birimizin səhvini düzəldəcəyik. Bilirəm, indi buna görə hamıdan şübhələnəcəksən, o ilə əvvəldən deyim, bil. Bütün bunları mənə Yusif müəllim danışıb. Sevgilisi var ki onun. Nə baxırsan niyyətim, niyyətim. Nə baxırsan niyyətim, niyyətim. Ayağımda ümitim. Ayağımda ümitim. Ay sonuncu. Sonuncu məhəbbətim deyilsən. Hı? Amma ilk məhəbbətim də deyilsən. Kəmran, bugünə bir işim var? Hə, Toşağanla görüşəcəm. Deməli, heç bir işim yoxdur. Rüya, ged əynini dəyiş, hazırlaş. Kəmran səni gəzməyə aparacaq. Mən aparacaqım. Evdə səndən başqa da Kəmran var. Yox da, gedərik, amma biraz ağırlarım var da. Üzbaşım sükündədir, həm də ki... Rüya da gedmək istəmir. Onun da bəzə ağırları var. Yox, mən ağırmıram, yaxşıyam. Gedə bilərik. Qulaq as, evdən bir çıxarıq. Qaydanda evə bir girər, eşitdin? Qızı əvvəlcə gəzməyə apararsın. Sonra gedib bir restoranda oturarsın. Azı 4-5 şəkil çəkdirirsiniz. Gələndə özüm baxacaq. Özünə bir şey alarsın. Çox sağ ol. İlkin, əlimizdə olan qalan nə var idisə hamısını itirdik. Peki də daha çox qazanmaq üçün itirdik.
Ben sen başa düşürüm. Biraz yorgunsan. Biraz istirahat ile. Yok ya. Ben dincelmeyden bezerim. Sen yakış teklifim var. Eğer bezme istemiyorsan sen. Ona bu evdekilerle kayna karış. Pipi kümüyle, Ofelya kümüyle, yemeğe pişir. Onda senin de başın karışacak. Başım vurup. Ofelya sana sözüm yoktu ya. Necə böyle rahat değilsin ha maşın vurup. Hele yaxşı değil. Reş sevinsin ki Ofelya onun yüzüne bakır. Ne oldu bunlara göz değdi. Biri maşın vurur, biri döyülür. He. Göz değdi. Kırklı uşaqlarda axı bunlar. Zahmet çaysın ayağının altına baksın. Bugüne kalmasın. Aa, Rəşid, mən indi gedim sənə yeməyə bir şey eləyim, yiyib özüvə gələrsin. Yox, Fidan, çox sağ ol, lazım deyil, mən özüm eləyərəm. Həm də yaxşıdır, yaxşı olacaq. Əzilib, amma ciddi bir şey yoxdur, narahat olma. Yadıma düşdü. Telefonumu ver, şəkilləri özümə yollayım. Nəyə gülürsən? Sənin keçən səfərki bəzəməyin yadıma düşür. Kaş ki şəkillərimi çəkərdim. Hamıya yaraşan mənə yaraşmadı da, hə? Yox, söhbət sənin bəzənməyindən gedmir. Söhbət nədən gedir, Ramiz bəy? Söhbət bəzənməyimin səbəbindən gedir. Özləmən özümə görə bəzənmişdim. Könül, sənin bu gözəlliyi və qurban olsun min cür bəzənən qızlar. İndi sən dildə belə deyirsən də, nə bilim ürəyində nə var? Ürəyim qələt eləyib susub. Niyə? Səni görən gündən belədir. Bir də ki, nə yalan deyim, məni qısqanmağın çox xoşuma gəlir. Amma özüvə güvənməməyin xoşuma gəlmir. Mən özümə çox güvənirəm, Ramiz. Bax, sən məni itirməkdən qorxursan. Amma mən də səni itirməkdən qorxuram. Gəlirəm indi. Yox, Könül. Yox, Könül. Özüvə güvən, bəsdir. Bu ifritəyə bax, əl çəkmir. Nə istəyirsən, bax, nə qədər yazacaqsan. Görərsən sən indi. Mən necə əsəbləşməyim indi, necə əsəbləşməyim, yazdığı mesaja bax. Dur gedək.
kişi olar he. Sana göre az kal ölmüştüm. Hem oğlu vallahi maşım beni. Hamısı benim bəxtimdendir de. Məzələnməyə əsəbləşirəm. Nə fərqi var elə, hansı maşın vurdu? Mən vurdum yoxsa qonşu vurdu səni? Əsas odur ki vuruldu. Nə oldu ya buna? Bilseydim öz maşınımı götürərdim. Verdilər bunu mənə. Ata, gel bu kardeşini oğluna apar da buradan. Ne oldu be? Esebleştirir beni. Bu hayatını sen. Bu evde bundan başka da adamı esebleştiren var. Olar mı Azmen? Ha, gel. Gel Smart. Bu ne be İsmail? Rəşid üçün almışam. Bir qaldır versə bu insillər abi Rəşid özün baxardı. Rəşid şahsatdı. Öz özünə baxardı. Yox, onu bu günə mən salmışam. İsmail, narahat olmaya günah məndə oldu. Gələ diqqətli olardım, yola baxardım. Həm də ki, Ofeliya mənə baxar, sən içində ol. Bəs üç uşağa kim baxsın? Hı? Rəşid, məncə vəziyyətim bir o qədər də ciddi deyil. Mən gedim uşaqları yemək hazırlamalıyam hələ. Buyurun, buyurun. Hamımız gedək işimizlə məşğul olaq. Rəşidə baxan var. Hə, İsmail baxır da. Bax, İsmail. Necəsən, ay Rəşid? Hayasıza bax, he. Sən indi görərsən Ramizin mesaj yazmaq nə deməkdir. Nə yazım? Ay qız, mən Ramizin sevgilisiyim. Gəl, görüşək. Səni tanımasam, elə bilərəm kimdənsə saç yolduya çıxmısın. Yox, oyun oynuyordum. Az qaldı uduzum, ona görə əsəbləşdim. Az qaldı, yoxsa artıq uduzmusan? Uduzmayacağım. Uduzmayacağım. Axır ki ərin getdi. Bayaqdan ürəyim partiyeri soruşmaq istəyirəm. Buyur. De görüm, həkim nə dedi? Nə bilmək, həkim nəsə qəribə danışdı. Necə yəni, qəribə danışdı? Terminlərlə danışırdı? Yox, ey, nə termin? Mənə deyir ki, güya ki, sən istəyirsən uşaq olsun, işə getməməlisən. Başa düşmürəm, işin uşağa, uşağın işə nə aidiyyatı var ki? Yəqin ki, həkimimi dəyişəcəm. Sözündən belə çıxır ki, mən səni pis həkimə göndərmişəm də, hə? Bax, incəyərəm, ha, səndən sevinç. Bəsdir də, müjgəndə, yozmada səndə hər şeyi. Qız, axır vaxtlar sənin hərəkətlərin elə yozmağa məcbur edir də adamı. Özdə ki, o evi dərmanlamaq söhbətinə də elə bilmə ki, inanmışam. Sərdarın evini dərmanlatmaq söhbəti var, ə, Müjgən. Ona da mən inanmadım. Belə gəzməyə sən xoşuma gəlir. Atam olmaz, sənə üzvə də baxmazdım yenə. Yaxşı, kiminiz nə baxardı? Aliboy qızın. Mən də o qızlardan biri. Birincisi də kül mənim başıma sırada o sənə baxanlar.
Sen dilin uzanı bu ha. Ayrılarsan bu gedişle benden. Gel buradan erinden şekil çektir. Atamın imtihanından kesilmeye sonra. Ekülde meyit taşıyırsan. Kamran ben yalandan gülebilmerem. Bak orasana. Öyle yalan sen danışın da Kamran sevirem deyip kaçtın yanıma. Ne olup? Ne ettin sen? Ben bunu ara koyayım. Hı? Hiç ne? Gizirtmenim sizinle vaxta bizi alırım. Ama danışa bilirim. Elbette soruşmağa ihtiyacı yoktur. Ama keşke siz evvelceden soruşardınız benden. Neyi? Danışmak olar yoksa yok. Aa, bildim. Pervizle olan söhbəti deyirsən yəqin ki. Yusuf Bey, siz niye benim şəxsi həyatıma qarışırsınız? Şəxsi həyat. Elə mən istəmədən də olsa sənin şəxsi həyatımın içində oldum. Ən çətin vaxtında sənin yanında oldum. Hamı səndən üz döndürəndə mən səni qorumağa çalışdım. İndi səncə bu şəxsi həyata qarışmaqdır, yoxsa sənin yaxşılığı istəməkdir? Bəs sizin danışdıqlarınızı Pərviz biləndən sonra mənə hansı gözlə baxacaq, nə düşünəcək haqqımda? Məncə Pərviz məsələlərə başqa aspektdən baxır. Mən bildim ki, sən onu itirməmək üçün heç nə danışmamısan. Ona görə hamısına mən dedim ki, aramızda gizlin qalmasın. Yaxşı, bəs övladımın olduğunu biləndə nə reaksiya verdi? Açığı, mən hər şeyi danışdım, amma bir dənə uşaq məsələsini demədim. Amma sən özündə güc tapanda mütləq bunu oyla danış. Nale! Sağ ol, sağ ol. Pərviz, ben... Gördüm danışırsınız, ona göre de size mani olmak istemedim. Ama bakıram deyəsən, Yusuf müəllimdən incimsən. Yok, yok, narahat olma. Her şey yaxşıdır. Biz danışdıq, her şeyi həll elədik. Bizdə də hər şey qaydasındadır, hər şey yaxşıdır. Danışdıq, həll elədik. Düzdür? Vay, əllərin nə gündə dayı fidan. Çox sağ ol, Əsmər xala, çox yaxşı təsəlli verirsən. Mən də dırnaq ustası axtarırım deyə gəldim yanına. Boy, şəhər doğulu dırnaq ustası ilə. Onu mən də bilirəm, biraz münasib qiymət istəyirəm. Hə. Qulaq as, bu yaxınada bir qız var. Yanına gəlib gedən olur, pula da pul demir. Doğrudan, elə pul işdi ki bu. As, sən də Şəfqə yanında oturmaqla laf saf olub getmirsən. Evində oturur, pulunu alır, qoyur cibinə də. Məntiqlidir. Evlərə də gedir. Düzdür, şəhərə baxanda bu ucuzdur. Amma özünə qiymət qoyub. Onda Əsmər xala onun nömrəsini verir, mən gedim onun yanına. Hə, verim də. Yan qoyarım. Bax, gözüm seçmir, bax gör. Hı-hı. Görsən? Hı. Yaxşı, çox sağ olun. Hə. Qulaq as, görsən kampaniya zad var, mənə xəbər elə. Yaxşı. Yaxşı oldu, sağ olun. Oldu. Çox sağ olun. Sağ olun. Ana! Hə? Yeməyi qoymusan qazın üstünə yanında axı. Bax, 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 gəldim, bax, gəldim. Quş qalıb ki, başda quş qalmayıb ha. Ramiz, gəl, çıxı qalırdı. Nə oldu, nə məsələdir? Gedək deyəcəm, gəl.
Tutmuş olsun. Ata dediklerimi namus denemişim. Bunu bana göre yok. Aslında öz isteğinle elemeliydi. Kamran. Sen öz bağındaki gülü görmürsen. Her gün yanından düz geçirsen. O gül senden ancak dikkat istiyor. Bir defa onun istediğini elesen, bir de ondan kopabilmeyeceksin. Çünkü etri bütün bağı bürüyecek. Daş olsa dilə gələrdi atamın sözlərindən. Mən ama daş deyiləm. Ay sağ ol, sən daş deyilsən. Ama adam da deyilsən. Röya. Atamın sözlərini eşitdin, təsirləndin, ha? Hədə, mən də sualı verirəm. Kamuran sözlərinə görə pis olmuşsan? Dediklərinə görə yox, elədiklərinə görə. Neyini yəni? Kamuranın cibindən sevib tapmışam. Deyəsən sevgilisin o. Ay qız, yaxşı sən də görək. Nə sevgilisi? Bəlkə səni alıb. Yaxşı da. Onun tərəfini tutacaqsınsa lazım deyil. Röya, bax, mənə haqsızlıq eləmə. Sən bilsən ki, mən həmişə sənin tərəfini tuturam. Ebi yox, biz araşdırarıq. Görək kim alıb o sebi. Əgər dediyin kimidirsə, ona bir oyun qurarıq ki, gəl görəsən. Nə olar İlkin, nə olar, nə olar? Yox da yox, nə danışırsan, ey sən? Bax İlkin, mənim dırnağımı düzəldəndə 2 dənə müştərisi gəldi. Günə 100 manata yaxın pul qazanır. Fidan xətrivə demək istəmirəm. Amma lazım deyil. Ay İlkin, burada nə var ki? İşləyəcək də bir işin ucundan yapışmalıdır. Sizin elə indi əl-ələ verib bir yerdə işləmək vaxtınızdır. Hə. Bu iş ancaq qadınlar üçün də çox plusları var. Nə olar, yox demə. Bu dəqiqə hə demək üçün də tələsmə, fikirləş. Fikirləşəcəm. O kiçik gəlin də abur həyə yoxdur da. Utanmırsan böyük gəlin yanında. Sənə də əziyyət verirəm, amma başqa çarəm yoxdur. İşin təki köməm dəyiz. Deyirəm, bəlkə Rıza düz deyirdi. Bəlkə Mahirin özü ilə danışır. Yox. Mahir heç kimi qulaq asmır. Amma Ramiz böyüklərə hörmətsizlik eləməz. Qulaq asar bizə. Görəkdir. Ey, geldi. Gel, ola gel. Gel bura. Ramiz bala, sen istiyorsansa heç danışma. Bizə qulaq as. Oğlum, Ramiz,
seni bir kardeş kimi yaxşı başa düşürüm. Hirsini de, incimeyini de, üz döndürmeyini de. Bala, bu boyda ziyalı heç bir məişət söhbət eləmir. Ay siz bizə niyə gəlmədiniz, biz sizə niyə gəlmədik, niyə belə oldu? Yaşda özündən çox balaca bir uşağa onun ürəyini sındırmadan bəzi şeyləri başa salmaq istəyir. Ona görə də çalış başa düş. Şamil deyir ki, sənin bacının vəziyyəti günü gündən daha pis olur. Öz günahıdır. Sənin günahın yoxdur. Kimisə bağışlaya bilməyən də birinci həmişə özünü fikirləş. Görsən nə qədər günahsızsan ki, heç kim bağışlaya bilmirsən. Oğlum, hirslisənsə bağışla. Danışmaq imkanın varsa, susma. Bir şeyi dəyişmək imkanın varsa, onda durma. Çünkü ölüm var. Başa düş. Ölüm gözünün kaş arasındadır. Her saniyenin öz hökmü var. Bir saniyeden sonra başımıza ne gelecek heç birimiz bilmirik. Allah'ımız bize ne kadar ömür ayırıp bilmirik. Sen ne inemek istiyorsan? İstiyorsan bacın torpağa girsin sonra gidip kabrin üstünde ağlayasın. Ramiz. İnan ki, ən pisi vaxtında deyilməyən sözlərdir. Əmi, siz böyüksüz. Mən sizin sözünüzdən çıxmaq istəməzdim. Amma xahiş edirəm, bir də bu haqda heç nə danışmayın mənə. Hirsi soyar, biz dediğimiz sözler hakkında fikirleşir. Geldin ki. Fidan, sen dediğini götür koyuladım. Gerek telesmezdin. Neye? Kararını demeye. Gerek sen de telesmezdin. Neye? Cevabımı eşitmeye. Sen dedin o iş var ha. O işte işte meyve. Cazı veririm. Yaxşı. Çok sevinme bana çay getir. Peki, ben de dırnağlarımı düzeltirim. Onlar göresin, ne bileyim. Ha, ne oldu benim çayım?
Nəsə sözlə adam oxşuyursan. Deyirəm, ay Vüqar. Gözümün qabağında qocalırsan. Və? Heç nə, nəvə. Sevinç bugün həkimə getmişdi. Yaşımız da az deyir, ay Vüqar. Həkim ona deyib ki, çıx işdən, otur evin deyişiyində. Yoxsa ki, uşağımız olmayacaq. Elə də dedi. Həkim deyib. Nalə, otelin qabağında səni gözləyirəm. Maraqlı bir yerə aparacağım. Hara? Onu getdiyimiz yerdə bilərsən də. Yaxşı. Yaxşı. Bir də fikirləş, gör məni tanımaq üçün daha hansı suallarım var, onları da verərsin. Yaxşı, 10 dəqiqə gəlirəm. Gözləyirəm. Nə biləsən ki, sənə zərrə qədər də olsun marağım yoxdur. Səndən mənə lazım olan ancaq qardaşın Elmanın zibillərini açmaqdır. Alo, eşdirsən məni, təcili fidandan qalan şirkəti satırsan, sonra da gedib bankdan 30 min borc götürəcək. Mənim beynimi xarab eləmə. Mən bilmirəm ki, o tez həll olunması məsələ deyil. Gözləyə bilmərəm, Müjqan nə vaxta qədər Elmanın başını aldacaq. Hə, nə bilirsən, bir də gördün sabah xəbər oldu ki, bağ evində satmışıq. İş tapışıram, işi gör. Boş-boş danışmağa yaxşısan.